Saatlıda baş həkimə cinayət işi açılıb. Səbəbi isə onun qohumuna saxta ələllik pensiyası düzəltməsi olub. Belə ki, Saatlı rayon mərkəzi xəstəxanasında saxta ələllik dərəcəsinin verilməsi ilə bağlı daxil olan müraciət əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırmalarla müəyyən edilib ki, Saatlı rayon mərkəzi xəstəxanasının direktorunun müavini, baş həkim işləyən Adəm Əliyev, baş beyin qan dövranının pozulması xəstəliyinə görə müavinət almaq üçün ona müraciət edən qohumuna kömək etməyə məqsədilə xəstəxananın digər və səhvəli şəxslərlə birlikdə əl bir olaraq onun adına tibbi sənədləri saxtalaşdırıb Əmək qabiliyyətinin olmaması və rəqəllərində göstərilən xəstəxanaların heç birində ambulator və ya stasionar qaydada müalicə olunmadığı halda, bununla bağlı bilə-bilə yalan məlumatlar daxil edərək həmin şəxsə 2019-cu il iyunun 1-dən dekabrın 31-nədək Dövlət Sosial Müdafiə Fondunun Saatlı rayon şöbəsi tərəfindən əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə 2976 manat məbləğində müavinətin ödənilməsini təmin edib. Faqla bağlı Saqlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələrilə cinayət işi başlanıb. Hazırda iş üzrə cinayət əməllərinə yol vermiş şəxslərin müəyyən edilərək istintaqa cəlb edilməsi istiqamətində zəruri istintaq hərəkətləri aparılır.